Təhsil Nazirliyinin təhsil verənlərin sertifikatlaşdırılması şurasının üzvlərinin yeni tərkibi təsdiq edilib. Bu barədə Təhsil Naziri Emin Əmrullayev əmr imzalayıb. Əmrə əsasən Təhsil Nazirliyinin təhsil verənlərin sertifikatlaşdırılması şurasının yaradılması haqqında əmrinin birinci hissəsində şuranın üzvləri yeni tərkibdə təsdiq edilib. Şuranın üzvləri Təhsil Nazirliyinin aparat rəhbərinin müavinləri Fərzəli Qədirov və Həsən Həsənli, Nazirin müşaviri Simuzər Feyzullayeva, İnsan Resursları Şöbəsi müdiri Eşqi Bağırov, Ümumi təhsildə məzmun, tədris və qiymətləndirmə şöbəsi müdiri Vəfa Yaqublu, təhsil sisteminin informasiyalaşdırılması idarəsinin rəisi Vüsal Xanlarov təyin edilib. Əmrin icrasına nəzarəti nazir öz üzərində saxlayıb.